Bakının Binəqədi rayonunda sərnişin avtobusu qəzaya uğrayıb. Hadisə Biləcəri dairəsində baş verib. 14 saylı marşrut üzrə hərəkətdə olan sərnişin avtobusunun yoluna gözlənilmədən minik maşını çıxıb. Nəticədə avtomobillər toqquşub. İdarə etməni itirən sərnişin avtobusunun sürücüsü nəqliyyat vasitəsini piyada səkisinə vuraraq dayanıb. Hadisə baş verən zaman avtobusda 3 sərnişin olub. Qəza zamanı xəsarət alan olmasa da hər iki nəqliyyat vasitəsinə ziyan dəyib. Əraziyə dövlət yol polisi əməkdaşları cəlb olunub. Yolda hərəkət təmin edilib. Faktla bağlı araşdırma aparılır.